Reala baxırsınız. Biz hazırda Cəlilabad rayonunun Fətulla Qışlaq kəndindəyik. Bilirsiniz ki, mart ayının 15-də Real TV-nin 3 yaşı tamam oldu. Bizi çox təbrik edənlər oldu. Ancaq Ekologiya və Təbii Sərvətlər Nazirliyi bir başqa cür təbrik etmək istədi. Ona görə də məhz bugün buradayıq. Qeyd edim ki, ağac əkmə aksiyası hazırda baş tutur və Real TV-nin əməkdaşları, həmçinin Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları, həmçinin nazir müavini də elə buradadır. Firdovsi Əliyev, xoş gördük. Çox təşəkkür edirik belə gözəl aksiya üçün. Ümumiyyətlə istəyərdik ki, elə həm aksiya barədə, həm də ümumilikdə ağac əkmə barədə bir danışaq. İlk öncə həmişə xoş günlərinizdə belə bu cür tədbirlərə qoşulaq, yaşı münasibətlə bütün əməkdaşlarını təbrik edim. Onlara uzun ömür, can sağlığı, yeni-yeni uğurlar. Qoy Realın efirində həmişə millətimiz, xalqımız üçün xoş xəbərlər, şad xəbərlər eşidilsin. Gün o gün olsun, sizin 30 yaşınız, 300 yaşınız olsun və sonsuza qədər getsin belə. Təbii ki, bu möhtəşəm bir tədbirdir. Bu tədbirlər Azərbaycanın hər bir yerində gedir. Yaz əkin mövsümüdür artıq bizdə. Bu bilavasitə bizim işimizdir. Amma bu işdə siz bizə dəstək olduğunuza, siz bizə qoşulduğunuza görə bu məxsusi bir önəmi var bu tədbirimiz üçün. Təbii ki, İndi dediyiniz kimi Cəlilabad rayonunun Fətulla Qışlaq kəndinin ərazisində. Məhz bu kəndi seçdiniz. Bu ərazi vaxtilə meşə ilə örtülü olub. Amma əfsuslar olsun ki, bu ərazi meşələrdən demək olar ki, məhv edilmişdir. İndi biz gəlirik ki, bu əraziləri bərpa edək, yeni meşə əraziləri salaq gələcək nəsillərimiz üçün. Ona görə də mən fürsətdən istifadə edib, bu gördüğünüz bir neçə kilometr yol gəldi oradan bura. İstərdim ki, bu kənd cəmatı da, bax, bu aksiyada qoşulan, bu böyük əksəriyyəti bizim əməkdaşlarımızdır. Onlar da bunu bura qoşulmaqla və günahlarını, necə deyil, bir növ etiraf etmiş kimi olur bu. Yəni, ağac olub, məhv ediblər təzədən biz ağac əkməklə, bir növ təbiətə vurduğumuzun ziyanın, təbii ki, biz o ziyanı bərpa edə bilmərik, heç olmasa qisməndə olsa günahlarımızı yüngülləşdirək. Bir dostlar, neçə ağac əkiləcək bugün? Bu günləri burada 2000-ə yaxın ağac əkiləcək. Meşə cinsli ağac və eyni zamanda şabaldı yarpaq palıd ağacının toxumları səpiləcək, əkiləcək daha doğrusu və bütövlükdə bu gördüyünüz bu ərazi özdə münbit bir ərazi torpağıdır, meşə torpağı da bildirisi burada münbit olduğuna görə ümid edirik ki, inşallah burada bitiş 100% olacaqdır. Təşəkkür edirik sizə. Qeyd edək ki, ağac əkmə aksiyası uğurla davam edir. Elə əməkdaşlarımız da buradadır. Çox böyük canfəşanlıq nümayiş etdirirlər. İlqar müəllim, xoş gördük sizi. Hər vaxtın xeyir. Realın ad gününə çox hədiyələr oldu. Yəni, təbrik etdilər hər kəs. Və Ekologiya və Təbii Sərvətlər Nazirliyi bu cür hədiyə etmək qərarına gəldi. Necə sizə təsir bağışladı? Əslində qalsa, qəşən bir atalar məsələ var. Kişi, üç əsas işi var da. Ev tikmək, oğul böyütmək, ağac əkmək. İkisini yerinə yetirmişdi. Üçüncüsü qalıb. İndi Ekologiya və Təbii Sərvətlər Nazirliyi məsələ üçüncüsünü yerinə yetirməyə çox gözəl kömək elədi, hələ xüsusda belə ağacları belə ərazidə və plus Bahar Bayramı, plus Realın 3 yaşı, bir sözün hamısı üst-üstə gəldiyindən əla hədiyyədir, həqiqətən. Təşəkkür edirik sizi, yorulmayasınız və elə qeyd elədiyim kimi 2000 ağac əkiləcək, amma artıq işlər çox sürətlə gedir. Necə gedir işlər? Bizim kanalın həm iş prosesində, həm də bu ağac əkmədə zəhmətkeş insanları. İsmail ilə 3-4 ağac artıq əkdik. Həqiqətən də biz bu il dərk elədik ki, bu torpaqlar bizə nə qədər əzizdir. Yəni, bu keçən il 44 günlük müharibədən sonra biz torpaqların nə qədər əziz olduğunu, nə qədər igidlərimizin bu torpaqlar üçün qan tökdüyünü hamımız gördük, bu xəbərləri verdik. Düzdür, bu azad olmuş ərazilərdən biri deyil bu dayandığımız yer, amma həmin ərazilərdə də inşallah ağaca kəzidir. Bir nəfər həyatında gərək 3 şey eləsin, ailə qursun, ev tiksin və ağaca kəsin. Birini elədik, ikisi qaldı. İlqar müəllim üçün də bu gün həyata keçirmiş oldu. Hə, maşallah İlqar da təcrübəlidir. İsmail də bizim müharibədə iştirakçı olmuş da qazimizdir. O da bir kəlmə desin. Ümumiyyətlə, torpaq müqəddəsdir. Ağacılar ki, bu planetin, atmosferin o çirkablarını azaldaq, qoy bizdən sonraki
övladlarımız, gələcək nəsil sağlam və xoşbəxt yaşasın. Amin. Ümid edirik ki, gələn il, növbəti illərdə bu ağac əkmə kampaniyaları azad olunmuş torpaqlarımızda həyata keçiriləcək. Bu həm də simvolik xarakter daşıyır. Real TV-nin 3 yaşı Novruz bayramı ərəfəsi torpaq çərşənbəsini artıq geridə qoyduq və elə ümumiyyətlə 2020-2021-ci ildə Azərbaycanda xalqımız hər şeyi torpaqla əlaqələndirir. Torpaq müqəddəsdir, torpağımız mübarək. Təşəkkür edirik. Sizə Cəlilabaddan xəbər verməyə çalışdıq. Burada Cəlilabadın Fətullah Qışlaq kəndində Real TV-nin əməkdaşları da Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları ilə birgə bu gözəl təşəbbüsə imza atdılar. Kamil də buradadır, əməkdaşımız. Bayaqdan görürəm, Kamil ancaq işləyir. Bəli, işimizə davam edirik. Bir gün də iş başındayıq. Amma fərqli olaraq ağac əkirik. Qeyd edim ki, Real televiziyası yarandığı 3 il müddətində fasiləsiz olaraq biz daim tamaşaçıları xəbərlə məlumatlandırmağa çalışırdıq və bu günləri missiyamızı daha da artırmışıq, daha bir məsuliyyətli missiyanın altına imza atırıq. Ekologiyamızın, təbiətimizin ağciyarına öz töhfəmizi verməyə çalışırıq və ümid edirəm ki, bu töhfəmiz də uğurlu olacaq. Gördüyünüz kimi ağacları əkirik və birazdan isə toxum əkəcəyik. Çox maraqlı məqamdır, istərdim. Həmin məqamlara da siz də toxunasınız. Təşəkkür edirik. Kamil düz buyurdu. Burada da palıdın toxumları hazırda səpilir. Elə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mətbuat katibi İradə xanım da buradadır. Siz xoş gördük. Palıd toxumlarına keçmisiniz. Bəli, artıq biz bugün həm ağac əkməklə yanaşı, tinq əkməklə yanaşı palıd toxumları da səpəcəyik. Gördüyünüz bu toxumlar palıdın toxumlarıdır. Bugün sizinlə birgə bu palıd toxumlarını əkəcəyik və bir neçə ildən sonra gəlib artıq bunların cücərtisini, necə böyüdüyünü şahid olacaq. Bugün realçılarla biz bir yerdə Novruz bayramını təbiət qoynunda ağac əkməklə qeyd etdik və təməli qoyuldu. Ümid edirik ki, bu ayına davam edəcək. Təşəkkür edirik sizə. Elə vaxt itirmədən mən də götürdüyüm ağacları əkim, siz isə xəbəri olan tələbatınızı reallı ödəyin.